Azərbaycana Birgə Yardım Təşkilatı, UAFA, Uşaqlara Dəstək Təşkilatı 20 illik yubileyini qeyd edir. Azərbaycanda 1998-ci ildən fəaliyyət göstərən qurumun əsas missiyası sosial xidmətlərin təşkili və daha da artırılmasıdır. Bura əlilliyi olan şəxslər və onların ailələri aiddir. Söhbət maddi yardımdan deyil, maarifləndirmədən gedir. Azərbaycana Birgə Yardım Təşkilatı həm Azərbaycanda, həm də beynəlxalq aləmdə sosial siyasət sahəsində tanınmış bir təşkilata çevrilib. UAFA-nın uzunmüddətli məqsədi Azərbaycan hökuməti və cəmiyyəti üçün bilik mübadiləsi və sosial siyasət məsələlərində davamlı bir resurs olmaqdır. Hal-hazırda UAFA-nın Bakı ilə yanaşı digər 21 şəhər və rayonda uşaqlar və onların ailələri üçün pulsuz sosial xidmət mərkəzləri mövcuddur. 2004-cü ildən bugünədək UAFA-nın icma əsaslı reabilitasiya, məktəbəqədər təhsil, erkən müdaxilə və sosial iş kimi pulsuz xidmətlərindən 13.000 uşaq və 14.083 ailə bəhrələnib. Hər il bu sayı daha da artır. Tədbirdə UAFA-nın pulsuz xidmətlərindən bəhrələnərək yüksək nəticələr əldə etmiş və əlilliyi olan gənclər öz uğur hekayələrini paylaşıblar. Mənim adım Məhəmməd Rəsul, mənim 21 yaşım var. Mən hal-hazırda Bakı İslam Dinşüvasılı Fakültəsinin 4-cü kurs tələbəsiyəm. Mən UAFA-ya 2003-cü ildə qatılmışam. Hələ bu ildə, o ildən başlayaraq UAFA-nın mənə göndərdiyi reabilitasiya tədbirləri və mənə verdiyi öz güvən nəticəsində mən illər sonra mən Bakı İslam Universitetinin Dinşüvasılı Fakültəsinə daxil oldum və onu da bildirmək istəyirəm ki, məhz buna görə də mən UAFA-ya çox minnətdaram, çünki UAFA təşkilatı əgər olmasaydı, mən bu özgüvənin özündə aşılaya bilməz və qazana bilməzdim. UAFA mənim həyatımı dəyişdi. Bu sadəcə boş bir söz deyil, real həyat hekayəsidir. Həyat mənə bu cür çətinlik versə də məğlub olmadım. İndi mənim çoxlu dostlarım, həyatı məqsədlərim və özümə inamım var. Bu istəyi, bu dəstəyi, bu inamı mənə ailəm, UAFA və Natiq müəllim verdi. Uğurlarım göz qabağındadır. Mən Rəsul, UAFA-ya qatıldığına görə çox şadam. Mən Rəsul çəkirəm, UAFA-ya qatıldım və indi Rəsul çəkirəm. Bu iştirak köməyini Aysel müəllimə, onun təşəkkürünü bildirəm və UAFA-nın 22 münasibətini təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Biz bu nömrələri nə göstərdik ki, yəni bu çətin bizdə bariyer yoxdur. Biz ümumiyyətlə deyirik ki, bariyer biz tanımırıq. Hər hansı bir bariyer insanın beynində yaranır. İradə varsa, istək varsa, imkanlar, şərait varsa, istənilən digər edilmək olar. Və əlillik buna bariyer deyil. Tədbirdə 20 il ərzində UAFA təşkilatına dəstək olan Prezident Aparatı, Heydər Əliyev Fondu, Milli Məclis, Nazirlər Kabineti, eləcə də Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaradılmış Regional İnkişaf İctimai Birliyi, Yasamal İcra Hakimiyyəti, ASAN və digər dövlət qurumlarının nümayəndələri, Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfiri Robert Sekuta, Həyat Fondunun rəhbəri Hacı Nuran, həmçinin tanınmış ictimaiyyət və media nümayəndələri iştirak edib. Tədbirdə açılış nitqi ilə çıxış edən UAFA-nın rəhbəri xanım Gwen Burchell təşkilatın yaranma səbəbləri və 20 illik fəaliyyətində əsas məqsədləri haqqında söz açıb. Daha sonra qonaqlara təşkilatın 20 illik fəaliyyətini özündə əks etdirən yeni 3w.uafa.az web səhifəsinin təqdimatı olub. UAFA Yasamal İcma Əsaslı Reabilitasiya Mərkəzinin pulsuz xidmətlərindən bəhrələnən müxtəlif əlilliyi olan uşaqlardan ibarət möcüzə rəqs qrupu maraqlı çıxışlar nümayiş etdiriblər. Valideynlərə təşəkkür edirəm. Çünki hər bir valideyn evladının əlindən tutub onun arxasında durursa, o uşaq irəli gedə bilir. Bizə bu şəraiti yaratdığı üçün UAFA təşkilatına təşəkkür edirəm. Tədbir çərçivəsində Down sindromlu, autizm, nitq və eşitmə qüsurlu uşaqlara məxsus rəsm və əl işləri sərgisi də nümayiş olunub. Xeyirxahlıq əslində bizim, belə deyək də, azərbaycanlıların
çox böyük bir ürəyi var. Ümumiyyətlə, həm millətin, yəni keçmişə də qayıtsa, yəni çox böyük xeyirxah insanlar olub bizdə, amma bizim təşkilat və ümumiyyətlə yalnız biz istəmərik ki, bu iş yalnız xeyirxah səviyyəsində yekunlaşsın. Bunun yəni davamlı bu prosesin ümumiyyətlə davamlı olsun. Yəni bunun bir günün içində reabilitasiya olunmur, ya hansısa bir yanaşma olmur, o daim olsun bu proses. Çox gözəl bir tədbirdir, çünki uşaqlara həsr olunmuş tədbirdir və mən uşaqları çox sevirəm. Uşaqların yanında olmaq üçün mənim üçün çox böyük xoşbəxtlikdir, sevincdir. Arzu edərdim ki, yəni bunu davam elətdirsinlər, hətta tək ki, UEFA deyil, ölkəmizin digər nümayəndələri də, millətimizin nümayəndələri də bu tədbirə qoşulsunlar və bu sistemə qoşulsunlar və əlbəttə ki, belə bir xeyirxahçılığın genişlənməsini daha çox istərdim. Ümid edirəm ki, bu tipli tədbirlər insanlarımızı və sosial yönündə işlərin daha da aktivləşməsinə öz töhfəsini verəcək. Şirkətlərimizi mən buradan səsləmək istəyirdim ki, sosial yönümlü layihələrin aktivallaşması və daha da böyük bir səviyyəyə gəlib çatması üçün şirkətlərimizin, o cümlədən ailələrin buna yanaşması daha da inkişaf yoluna keçməlidir. Tədbirin sonunda UEFA-nın 20 illik yubileyi üçün xüsusi hazırlanmış tort kəsilib. Həyat verilişi olaraq həmkarlarımıza bu xeyirxah fəaliyyətlərində uğurlar arzu edirik.